yaptı. Topçaba. Ne? Topçaba. O ne te şey? O ne olan şey? Bana sokacaksın sefkancı. Sahede. Sahede. Hı-hı. Aha. Meftilirsen. Bəli, bəli. Bunu koşursan, gelsen eve. Aha. Akşam da gelene götürsen, malda rahat vəziyyətde ot duyur. Ne meftilini çeksin? Qara meftilini. Yanmış meftilini. Bəli, bəli. Bir hektar eləmək olur, bir hektar. 10 hektara gülü çatır. 10 hektara gülü, hətta. Bəli, bəli. Bu qava yığırsan onu. Bəli, deyim bunun için. Özün zariyyatkası var da, elə mi? Bəli. Zariyyatka 2 saat ərzində olmuyor. 2 saatda yığır. Hə, 2 saatda yığır. Hə, 2 saatdan sonra da götürsən, bir gün işləyir də dayanmaq. Bir gün işləyir. Hem mal üçün, qoyunsun. Hı? Mal üçün də qoyunsun. Bəli, bəli. İşləyə vəziyyətini göstərəcəyirəm, nətər olur. Yığılıb, yə? Bəli, bəli. Hazırdır. Deyəm, bəli. Bu knoklar nədən edirdir? Bu... Ha, birinci açır. Aha. Deyəsən, belə zəyət olur. İkinci gün açırız. Aha. Bunu da belə verirsiniz, nəmişdi havalarda var. Gördün? Zariyyət qaşığını alsın. Zariyyət qaşığını göstərəm. Zariyyət qaşığında deyə buldu. Bu da zariyyət qaşığının bir metal təli. Taxsız ışığı yanır. Işığı yanır. Bəli. Tax yansın. Metal yanır. Hə, bu da ışığı yanır. Hı? Hə, yandı. Yandı. 2 saatdan sonra götürsün zariyyət. 2 saatdan sonra işte, bəli. Tam, bəli.